Aga, mənim söhbətim düşübdür, təcil gəlməlisən. Konum atımsa. Qaqa, çoxdan da planlaşdırmışdım. Bu günə qızla görüşəsi yeməyi başqa vaxta qadın. Ay, Yox qaqa, sən nə tərəfsən, aga? Salam əleykum qardaş. Salam əleykum. Qardaş deməli, dostuna yığırsan, deyirsən ki, mənim söhbətim düşübdür, dava düşübdür. Sənin köməyin lazımdır mənə. Tez özünü çatdır bura. Deyirsən, dostun əgər gəlsə bura, bizdən 50 manat pul qazanacaqsan. Razısan? Razıyam. Dostun necə biridir? Yəni, yaxşı oğlandır, dostumdur, birinci sinifdən dostum olubdur. Yəni, mən darda qoymayacaq, düşünürəm. İnşallah təki də elə olsun, onda yığaq dostuna. Sən gel. Salam qardaşım. Salam qaqa. Nətərsən, aga? Şükür qaqa, sən nə tərsən? Aga, mənim söhbətim düşübdür, təcil gəlməlisən. Konum atımsa. Qaqa, çoxdan da planlaşdırmışdım. Bu günə qızla görüşəsi yeməyi başqa vaxta qadın. Aga, yəni vacibdir, burada gəlməlisən, köməyin lazımdır. Yox qaqa, başqa vaxta gözləyirəm. Aga, yəni nətər, yəni gəlməlisən, vacibdir. Yox qaqa, Sən nə tərəfsən, aga? Aga, olmadı axı. Gözləyir qız qaqa, getdim sağ ol. Ay, Qaqam, sənin dostun neylədir? gözləməzdim, aga, yəni belə deyəcəyini düşünməmişdim. Kaş ki, zəhv olmazdı. Yaxşı dost çıxmadı. Uşaqlar, siz də yaxın dost, qardaş bildiklərinizə kommentə etkin etdiyin. Həqiqətən mən də biraz şoka düşdüm. Yəni, niyə belə elədi?